Demek, üçüncü oranını anıqla bulamız. Yes, sir. Üçüncü oranı soğuk. Üç aylık bir pul təlim üçün. Kılıçov Asgar Bey. 56. kupon soğuk. Kılıçov Asgar Bey. En ahir geçtirak içimiz. Tebrikliyimiz. Ben isim familiyam Kılıçov Asgar Adılbekovic. Bu data oku merkezini şu ictimai tarmaqlarda körüb gələlədim, mən vaxtı küzətib gələlədim. Keyin aksiya olub durğana gəlmə, mən bundan xəbərim yox idi. İn axırlığını bəyə kəlib, buqaltiyyə yönəlişinə tapşırış üçün kəldim. Keyin axırlığı günündə gəlib mənə gəlmə, aksiyanın şunda qatlaşdım. Bundan en axırlığı olub tölövdü ötkəzdim. Şu tölövdü ötkəzgəndən keyin, Amədim kəlib, in axırlığı iştirakçı olub. Xudağa şükür, Amət insanlardan birisi ekən mən Amədim gəlib 3 aylık Bepul voucher sahib oldum. Şunu yine aksiyanı təşkil etib şunu YouTube-larda qoyan Data Oku Mərkəzinə kətta minnətdarçılıq bildirəm mən. Kəttəkən rəhmət. Sizlərdən şu yer gəlib okuşlarınızı devam etdirib özlərinizin mütəxəssislərinizi gələcək bu IT-yə bağlı olan səbəbli sizlərə təklif etəm mən. Və öz ata-anama minnətdarçılığımı bildirəm mən. Demek şimdi ikinci oranını anıqlab olamız. İkinci oranı sahibi. İkinci oranı sahibi. Smartphone egesini anıqlayımız hazır. Smartphone egesi. Gelin kılınganın içi. 32. nömer. Cumabayev Merdaniyarbek. Ben Cumabayev Merdaniyarbek. Data Oku Merkezinde aksiyada iştirak ettim. İkinci oranın sahibi buldum. Telefon takdim ettirildi. Data Oku Merkezine rahmet aytaman. Hakkani eken. Bak heyecanlı dakikalar. Birinci oranın sahibi. Yani notebook egesini anıqlayımız. Birinci oranın sahibi. On sekizinci rakamdaki Huday Bergenov Dilşot. Tebrikliyimiz Huday Bergenov Dilşot. Mənə adım Xudaybərgənov Dilşad. Mən Data Oku Mərkəzinə gəldim. Şunun açıq işgili aksiyası bulub durğan əkən. Aksiyada qatmaşdım. Və birinci oran qalıbı buldum, notebook sahibı buldum. Oyun rastlanan haqqani əkən. Kütnübədim özü doğrusu. Data Oku Mərkəzindəyik həməsi cəmasına rəhmət aytaman. Oyun rastlanan haqqani buldum əkən.